Sumqayıtda polis əməkdaşlarının keçirdiyi əməliyyatlar nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 6 nəfər saxlanılıb. Belə ki, şəhər sakinləri əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışına görə 10 il məhkumluq həyatı yaşamış Adıgözəl Ağagülov, əvvəllər məhkum olunmuş Tural Biləndərli, Ariz Babayev, Ruslan Ağayev, Ceyhun Qəmbərov və Neymət Məmmədov saxlanılaraq istintaqa cəlb olunublar. Onların üzərinə keçirilən baxış zamanı müxtəlif bükümlərdə ümumi çəkisi 120 qrama yaxın olan heroin və 11 qram psixotrop maddə Patı adı ilə tanınan metamfetamin aşkar olunaraq götürülüb. Suat qəsbəsində yaşayıram. Əvvəl nəsə olunur? Bəli. Necə? 10 il. 234-cü. Üzərimdən heroin çıxıb. Nə qədər çıxıb? 6 qram. Üzərimdən 0,4-5 heroin çıxıb. Üstümdən 11 qram metamfetamin aşkar olunmuşdur. Məhkumluğum olmayıb bundan öncə. Üzərimdə heroin çıxıb 0,8. Əvvələ məhkumluğum olmayıb. Üzərimdən 1,58 narkotik vasitə çıxıb, heroin. Əvvəllər bir dəfə məhkum olunmuşam 126-nın birinci bəndiyinə. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq davam etdirilir.